Dövlət İmtahan Mərkəzinin təşkilatçılığı ilə təhsilin qiymətləndirilməsi üzrə Beynəlxalq Assosiasiyanın Bakıda keçirilən 45-ci illik toplantısı davam edir. Sentyabrın 26-sında Astana Dövlət Qulluğu üzrə regional xab tərəfindən dəstəklənən panel keçirilir. Panelə Dövlət İmtahan Mərkəzinin Direktorlar Şurasının sədri müavini Bəhram Xəlilov moderatorluq edir. Əvvəlcə Dövlət İmtahan Mərkəzinin Direktorlar Şurasının sədri müavini Bəhram Xəlilov və Astana Dövlət Qulluğu üzrə regional xabın rəhbər komitəsinin sədri Alixan Baymenov paneldə aparılacaq müzakirələrin əhəmiyyətini vurğulayıblar. Paneldə Azərbaycan, Gürcüstan, Qazaxıstan, Belarus, Ukrayna, Qırğızıstan, Nigeriyadan olan mütəxəssislərin dövlət qulluğunda fəaliyyətin qiymətləndirilməsinin həyata keçirilməsinə dair məruzələri dinlənilib, fikir mübadiləsi aparılıb, bu sahədə mövcud modellər müzakirə edilib. Sevda Cəfərova, Şakir Qurbanov, Nail Babayev, Azərtac.